Hər vaxtınız xeyir, xoş gördük sizi. Bugün sizinlə moruq hazırlayırıq. Qışın ən gözəl dərmanlarından biridir. Soyuq dəymə vaxtı, qızdırmanız olanda moruqdan 1-2 qaşıq tökürsünüz stəkanınıza, qarışdırırsınız və içirsiniz. Heç bir dərman lazım deyil. Moruğun üzərinə şəkər tozu əlavə edirik və çalırıq. Bu bizim dərmanımızdır. Zoğaldı eyni ilə eləyirəm, amma zoğalın tumunu çıxarmaq lazımdır. Deməli, 1 kilogram moruğa 1 kilo pesok əlavə etsəniz və çalsanız, onu mütləq soyuducuda saxlamalısınız. 1 kilo moruğa kilo yarım şəkər tozu əlavə eləsəniz və moruğunuz çox suludursa, onu yenə də soyuducuda saxlamalısınız. Elə moruq var ki, sulu olur, elə moruq var ki, tumlu olur, suyu az olur. Məndə bugün o cürə moruqdur. Ona görə də mən bura 1 kiloya kilo yarım şəkər tozu əlavə eləyə bilərəm və onu saxlaya bilərəm. Lakin bu il çox isti olduğuna görə payıza qədər o turşuya bilər. Ona görə mən 2 kilo əlavə eləyəcəm. 1 kilo moruğa 2 kilo şəkər tozu əlavə eləyib 3 dəfəyə qarışdırdım. Bir dəfə qarışdırırsınız, 5 dəqiqə qoyun qalsın, bir yarım saat, 1 saat, ondan sonra yenə bir 5 dəqiqə çalın, yenə bir 1 saat, 2 saat keçsin, bir də çalın, görəcəksiniz ki, şəkəriniz tamamilə əriyib. Mən də fikir versəniz, qaşığın üstündə şəkər dənələri hiss olunur. Sizdə də belədirsə, nigaran olmayın. Bankalarınıza boşaldın. Tam ağzına qədər, qapağa dəyənə qədər qapağı bağlayırsınız, qoyursunuz qalsın. Bir aydan sonra açanda görəcəksiniz, orada bir dənə də şəkər tozu qalmayıb. Hamısı əriyib. Sonra bağlayın, qoyun evinizdə sərin olan bir yerə. Belə halda sizə soyuducu lazım deyil. Hə, dərmanımız hazırdır. Amma elə eləyin ki, yenə də xəstələnməyin. Sağlam olun, xoşbəxt olun, cibiniz dolu, eviniz ruzu bərəkətli olsun. Sağ olun, sağlıqla qalın. Like etməyi, paylaşmağı unutmayın.